Salam, əziz izləyicilər. Bu gün mən sizə straturun şey haqqında danışacağım. Elmi dilində, onun adı straturunda, amma el arasında adı qadın xoşbəxtliyi kimi tanınan bir çiçəkdir. Bu çiçək də o bir çiçəklər kimi torfla əkirsən, sonra sulama qaydası isə yenə qabaq döşüyüb, çiçək suya qoymaqla suluyursan. Çünki bu əgər bugünün yarpaqları su dəyərsə, yarpaqları quruyur, qıraqlar qaralır və yaxud da ki, bol günəş altına qoyanda yenə bu günün yarpaqları quruyur. Çünki nəmli ortamda yaşayan güllərdəndir. Çalışırsınız ki, sərin yerdə saxlayasınız, amma qışda mütləq lazımdır ki, bu güllərə üstünə biraz gün şüası dəysin. Ona görə ki, gülü olan dipçəkdə gül açan güllərə mütləq gün şüası lazımdır. Gün şüası olmasa, yarpaqların qırağı qaralır və yaxud da suyu az olanda yenə yarpaqlar qırağları qaralır, bildirir ki, bu suyu azdır. Və yaxud da ki, suyu az içiləndə və yaxud da üstünə töviləndə suyu yenə bilindirir, qırağları qaralır, ondan sonra gülləri soluqçuyur və yaxud da gülün rəngi ağ yox, yaşıl rəngdə olur. Hələlik bu qədər. Kanalıma abunə olun, like etməyi unutmayın. Sağ olun.